Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Klubunun təşkilatçılığı ilə Nazirliyin qurumları arasında voleybol üzrə çempionat sona çatıb. Yarışda Fövqəladə Hallar Nazirliyinin aparatı və qurumlarını təmsil edən 14 komandadan 150-yə yaxın əməkdaş iştirak edib. Turnirin final qarşılaşmasında Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin kollektivi ilə Dövlət Yanğından Mühafizə Xidmətinin voleybolcuları üz-üzə gəlib. Gergin keçen görüşte birinciler 3-2 hesabı ile galip gelipler. Noyabr ayında Fövqəladə Hallar Nazirliyinin qurumları arasında Güləş Çempionatının təşkil ediləcəyindən danışan qurumun İdman Sağlamlıq Klubunun rəisi Füzuli Musayev idmançıların eyni zamanda beynəlxalq çempionatlarda da qələbəsindən bəhs edib. Güləş yarışımız bizdə noyabr ayında keçirilir. Gələn ay bizim ayın sonuna yaxın. Yəqin ki, kopa görə biraz gecikdirəcəyik ya öncə eləyəcəyik. Və bu yarış mütləq olacaqdır. Bu yarış da bizdə həddindən artıq maraqlı keçilir. Çünki bizim sıralarımızda hətta Azərbaycan çempionu və dünya çempionatlarında nəticə vermiş idmançılarımız var. Cəlal Süleymanov yəqin ki tanıyırsınız. Gənclər arasında dünya çempionumuzdur. İndi də burada da öz güclərini sınırlar və bildiyim qədər bu yaxınlarda veteranlardan keçirilən dünya çempionatında da bir üç medal əldə eləmişdi. O da bizim əməkdaşımızdır. Bu da onu göstərir ki, bizim idmançılarımız nəinki daxili yarışlarda, hətta beynəlxalq yarışlarında öz güclərini sınayıb medal qazanırlar. Final qarşılaşmasından sonra qaliblərə kubok, diplom və medallar təqdim olunur.